Azərbaycan animasiyasının görkəmli nümayəndəsi rəssam, rejissor Məsud Pənahinin profilidir. Mənim getməyə fikrim yox idi. Axı, hər ana istəyir, balası yanında olsun. Gəldim dokumentlərimi ki, götürürüm Acil Kadırdan, Fikdən. Dedilər, bəs onları aparıblar. Kim aparıb? Acil Kadır Kinostudiya Azərbaycan. O zaman belə bir moment idi, bunu eləmişim. 7 il sıfırdan başlamaq və bu filmə gəlib çatmaq elə özü böyük şeydir. Profil. Bazar günü saat 15:30-da Real TV-də.